Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Rusiya Prezidenti Vladimir Putin ona aid olduğu deyilən sarayla bağlı danışıb. Yeni Avaz Komitası istinadla xəbər verir ki, Putin həmin görüntülərin internetdə insanların beynini yumaq üçün xüsusilə yayımlandığını bildirib. Bu filmi izləmədim, sadəcə bu cür məlumatlara baxmaq üçün boş vaxtım yoxdur. Nə mənim, nə də yaxınlarımın elə bir mülkü yoxdur. Bu tip məlumatlar artıq 10 ildən çoxdur ki, yayılır. İndi isə əlverişli bir vaxtda hər şeyi yığıb istifadə etməyə çalışdılar. Bu materiallar ilə vətəndaşlarımızın beynini yumağa qərar verdilər. Qeyd edək ki, Rusiyalı müxalifətçi Aleksey Navalny Vladimir Putinə aid olduğunu iddia edərək Böyük Sarayın görüntülərini paylaşmışdı. Ötən il 30 prokurorluq işçisi intizam məsuliyyətinə cəlb edilib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Baş Prokurorluqda keçirilən kollegiya iclasında bildirilib. Qeyd olunub ki, hesabat dövründə öz fəaliyyətini müasir tələblər səviyyəsində qura bilməyən, prokurorluq işçisinə yaraşmayan hərəkətlərə, xidməti intizamın kobud pozuntusuna yol verən və vəzifələrini layiqincə yerinə yetirə bilməyən 30 prokurorluq işçisi intizam məsuliyyətinə cəlb edilib. Onlardan 2-ni prokurorluq orqanlarından xaric edilib, 8 nəfər vəzifədən azad edilib, 15 nəfərə töhmət və ya şiddətli töhmət, 5 nəfərə isə digər intizam tənbihi tədbirləri tətbiq edilib. Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva müvafiq beynəlxalq təşkilatlara 27 sentyabr 2020-ci il tarixindən başlayan hərbi əməliyyatlar zamanı Ermənistan tərəfindən əsir götürülmüş Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları, həmçinin 2014-cü ildən Ermənistan tərəfindən girovluqda saxlanılan azərbaycanlı mülki şəxslərlə rəftara dair hesabat ünvanlayıb. Bu barədə reporta Ombudsman aparatından məlumat verilib. Məlum olduğu kimi Ermənistan və Azərbaycan arasında dekabrın 14-dündən başlayaraq hərbi əsir, eyni zamanda girovların dəyişdirilməsi prosesi başlanılıb. Ombudsman Səbinə Əliyevanın geri qaytarılan hərbi əsir və girovlarımıza baş çəkərkən apardığı fərdi söhbətlər zamanı onlar Ermənistanda məruz qaldıqları işgəncə və qeyri-insani rəftar halları barədə məlumat veriblər. Hesabatın hazırlanması zamanı həmin əsir və girovların ifadələri, sosial şəbəkələrdə yayılmış materiallar və əldə edilmiş digər faktlardan istifadə edilib. Hesabatda Ermənistan tərəfindən əsirlik və girovluqda saxlandıqları müddət ərzində azərbaycanlılara qarşı işgəncə və digər qəddar, qeyri-insani və ləyaqəti alçaldan rəftar halları sübutlarla təqdim olunub. Eyni zamanda Azərbaycanda saxlanılan erməni hərbi əsirlərə qarşı münasibət və onların hüquqlarının təmini vəziyyətinin Azərbaycanın Ombudsman tərəfindən monitoring edildiyi də diqqətə çatdırılıb. Yekunda Ermənistan hərbi siyasi rəhbərlərinin beynəlxalq humanitar hüquq normaları, xüsusən Cenevre konvensiyalarının müddəalarını kobud şəkildə pozmaqla törətdiyi cinayətlərlə bağlı müvafiq beynəlxalq qurumlara çağırış edilib və təqsirkar şəxslərin məsuliyyətə cəlb olunması tələb olunub. Qeyd olunmalıdır ki, 27 sentyabr 2020-ci il tarixindən başlayaraq Ermənistanın Azərbaycanda mülki əhali və obyektləri hədəf alan hücumları ilə bağlı Azərbaycan Ombudsmanı tərəfindən beynəlxalq təşkilat ümumilikdə 8 hesabat, 8 bəyanat və video müraciətlər də daxil olmaqla 14 müraciət ünvanlanıb. Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinə Beylaqan, Qubadlı, Zəngilan, Tərtər, Tovuz və Xocavənd rayonları ərazilərində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 7, Dövlət Sərhəd Xidmətindən 1 müraciət daxil olub. Agentlikdən reporta verilən məlumata görə daxil olan 8 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 8 operativ və təxirə salınmaz əməliyyat çıxışı həyata keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 124 ədəd partlamamış hərbi sursat, 7 ədəd piyada əleyhinə mina, 3 ədəd təlim məqsədli tank əleyhinə mina, 197 ədəd müxtəlif çaplı patronlar, 23 ədəd top mərmisinin gilizləri və 2 ədəd partlamış mərmi qalıqları aşkar olunub. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 13 milyon
543669 kvadrat metre ərazi yoxlanılıb, 117 kilometrdən çox yol mina və partlamamış hərbi sursatlardan təmizlənib, 282 tikili yoxlanılıb. Agentliyin mina təhlükəsinə dair marifləndirmə üzrə mütəxəssislər tərəfindən 97398 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair marifləndirmə təbliğatı aparılıb. Azərbaycan Daxili İşlər Naziri General Polkovnik Vilayət Elvazovun əmri ilə Gəncə şəhər Nizami rayon polis idarəsinin rəisi polis polkovniki Samir Həsənov sərəncama göndərilib. Yeniyavaz.com APA-ya istinadla xəbər verir ki, Həsənov bir müddət idi Gəncə şəhər Nizami rayon polis idarəsinin rəisi vəzifəsini icra edirdi. Daha öncə isə o Bakı şəhər Nərmanov rayon polis idarəsində işləyib. Hazırda Nizami rayon polis idarəsinə təyinat yoxdur. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə yanvarın 24-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 1-3 dərəcə isti, gündüz 6-8, Bakıda gecə 1-3 dərəcə isti, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-80%, gündüz 50-55% olacaq. Yanvarın 24-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 dərəcə şaxta, gündüz 7-10 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Gecə və səhər dağlıq və dağətəy rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Tipi meteoroloji proqnoz yanvarın 24-də meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteoəssas insanlar üçün əsasən əlverişlidir. Karate üzrə yeniyetmələrdən ibarət seçmə komandaya əlavə məşqçi təyinatları olub. Oxuaz xəbər verir ki, Azərbaycan Milli Karate Federasiyası rəhbərliyi hazırlığı gücləndirmək məqsədi ilə aşağı yaşlı seçmə komandanın məşqçilər heyətinə yüksək titullu mütəxəssislər cəlb etməyi qərarı alıb. İdmançı karyerasını başa vuran milli komandanın keçmiş üzvləri Şahin Atamov, 14-15 yaşlı yeniyetmələr böyük məşqçi Niyazi Əliyev isə məşqçi təyin edilib. Yeniyetmə və gənclər üzrə millimizin baş məşqçisi Anar Allahverdiyevin 16-21 yaşadakı gənclər üzrə seçmə komandalarda köməkçiləri isə böyük məşqçilər Seymur Xuda Verdiyev və Nağı Mehdiyevdir. Yeniyetmə və gənclər üzrə milli komandalarımızı bu ilin mayında Kipirdə, iyulda Xorvatiyada, sentyabrda Türkiyədə və dekabrda İtaliyada Karate 1 Gənclər Liqası, avqustda isə Finlandiyada Avropa çempionatı gözləyir. Yeni məşqçi təyinatları həmçinin aşağı yaşlı idmançıların qarşıda yeniyetmələrin yay olimpiya oyunlarına hazırlıq xüsusiyyəti daşıyır. Qeyd edək ki, Niyazi Əliyev və Şahin Atamovun 34 yaşı var. Niyazi Əliyev ki, qat Avropa çempionu və dünya ikincisidir. O 2015-ci ildə Bakıda keçirilmiş 1-ci Avropa oyunlarında 1-ci medal qazandıqdan sonra karyerasını bitirib. Şahin Atamov Tamamı ise Dünya ve Avropa Çempiyonatının mükafatçısıdır. O kariyerasını yenice bitirir ve artık gücünü peşekar karate dövüşlerinde sınayır.